Salam uşaqlar, dərsimiz səhifə 162-dəki tapşırıqların həllidir. 1-ci sualda deyilir ki, 5-b sinifində təhsil alan, 5-b sinifində dərkəsən uşaqlardan daha çox hansı meyvəni xoşlayırsan haqqında sorğu keçirilib. Sorğuda cavab verilən, baxın belə bir cədvəl, cavab verənlərə uyğun belə bir cədvəl qurublar. Meyvələrin alma, bana, nar və mandalın olaraq bölüblər və Hər uşaqla deməli soruşublar ki, hansı meyvəni, hansı uşaq xoşlayır. Uşaqlar da əllərini qaldırırlar. Və hər uşağın qaldırdığı əli bir tel qəbul edirlər. Deməli alma 4 tel, banan 7 tel, na 2 teldir və mandarin isə 12 teldir. Uşaqlar, baxın, saymaq istəsəz saya bilərsiniz. 4, burada 4 xətt qoyulub, 1 xətt qoyulub, o deməkdir ki, 5-dir. Aşağıda 5, 5, 2 qoyulub, yəni bu 12-dir. Yəni mən ancaq xətləri saymışam. Və gördüyünüz kimi bu 5 deməkdir. Bunun ta hər dəfə saymağa ehtiyac yoxdur. Hər də belə bir yazılış görürsünüzsə, bilin ki, o 5-dir. İndi sayların ə, qiymətlərini yazdım qrafda. 1-ci sualda deyilir ki, 5B sinifində neçə şagir sorğuda iştirak etmişdir? Deməli 4 şagird, üstə gələr 7 şagird, üstə gələr 12, üstə gəlinsin 2 şagird. Ümumi 25 şagird sorğuda iştirak eləyib. 1-ci sualda deyilir ki, 5B sinifində neçə şagir sorğuda iştirak etmişdir? Cavabımız oldu 25. İkinci sualda deyilir ki, şagirdlər ən çox hansı meyvəni seçmişlər. Sırada baxırsınız, görərsiz ki, ən çox mandalina meyvəsi seçilib. Plus qoyuram qarşısına. Üçüncü sualda deyilir ki, uşaqlar hansı meyvəni daha az xoşlayırlar? Əlbəttə ki, narı, çünki narın sayı daha azdır. 4-cü sualda siz də sinifinizdə sorğu aparın. WhatsApp qrupunuz varsa, WhatsApp qrupunda sorğu aparıb E, belə bir e, diaqram, belə bir cədvəl qura bilərsiz. İndi keçin uşaqlar, 3-cü məsələyə. Deyilir ki, hansı heyvanı evdə saxlamaq istərsiniz? Bu sualı uşaqlara ünvanlayırlar və uşaqlar da e, cavab verirlər. Paraqrafda e, 5-ci sinif şagirdləri arasında aparılan sorğunun nəticəsi əks olunmuşdur. Paraqrafa görə suallara cavab verək. İndi baxın, bu bizim paraqrafımızdır. Bu bizim paraqrafımızdır. Gəlin suallara cavab verək. Şəkildən görürsüz ki, pişik, deməli, 11 nəfər pişiyə səs verib. Pişik 11 nəfər. Daha sonra it itə 8 nəfər səs verib. İt 8 nəfər. Dovşana neçə nəfər? 3 nəfər səs verib, yazıram bura. Dovşan 3 nəfər. Meymuna 2 nəfər səs verib, meymuna 2 nəfər və heç birini saxlamaq istəməyənlərin sayı da 14 nəfərdir. Heç birinə də 14 nəfər səs verib. Deyir hansı heyvanı saxlayanların sayı daha çoxdur. Birinci sualda deyir hansı heyvanları saxlayanların sayı daha çoxdur. Cavabımız olur, pişik saxlayanların sayı daha çoxdur. İkincidə deyir pişik saxlayanların sayı, yəni bu 11, dovşan saxlayanların sayından, yəni bu 3-dən nə qədər çoxdur? Nə qədər çox dediyini tapmaq üçün çıxmaq lazımdır. 3-də deyilir cədvələ görə sizin üçün maraqlı olan bir məlumatı təqdim edin. Siz hər hansı bir məlumatı simsiz yoldaşlarınız arasında məsləhətləşərək təqdim edə bilərsiniz. 4-cüdə deyilir ki, siz bu səturlu paraqrafda verilən məlumatları araşdırın və yazılı təqdimat hazırlayın. Bu paraqrafa görə hansı rayona getmək qərarına gələrsiniz? Siz də sinifinizdə bu cür araşdırmalar aparıb nəticələrə görə qərar verin. Uşaqlar, paraqrafa baxsaz görərsiz ki, baxın paraqrafı yaxından göstərirəm. Qax rayonuna baxın, sarı rəngdə olanlar, narıncı rəngdə olanlar 5-a sinifindədir, qırmızı rəngdə olanlar isə 5-1 sinifinin şagirdlərinin cavablarıdır. Deməli Qax rayonuna 5A sinifindən 2 dama, 2 dama gedir. 2, 4, 6, 8, 10, 12. 12 nəfər 5A sinifindən Qax rayonuna getmək istəyir. 12 nəfər, üzr istəyirəm, 12 nəfər 5B sinifindən Qax rayonuna getmək istəyir. 10 nəfər də 5A sinifindən Qax rayonuna getmək istəyir. Qusar rayonuna getmək istəyən 6 nəfər 5A sinifidir. Dörd nəfər isə baxın cədvələ görə deyirəm. Dörd nəfər isə 5B sinifidir. Daha sonra Quba rayonuna getmək istəyənlər dörd nəfər 5A sinifidir. 8 nəfər 5B sinifidir. Qəbələ rayonuna getmək istəyənlərdən 5A-da oxuyanlar 8 nəfərdir. 5B-də oxuyanlar isə 6 nəfərdir. Elə cədvələ baxanda görürsüz ki, ən hündür paraqrafın ən hündür hissəsi Qax rayonuna getmək istəyənlərdir. Burda iki sütun bir-birinə bitişik olduğuna görə buna deyirlər iki sütunlu paraqraf adından məlumdur. İndi keçəyin uşaqlar, növbəti səhifəyə, səhifə 163-də birinci misallar. Birinci misalda da iki sütunlu baraqrafdır. Dil muzeyə 2 il ərzində cəmi neçə turist gəlməşdir. Bu baraqrafda muzeyə gələn turistlərin ümumi sayı göstərilib. 2 il ərzində, yəni 2010-cu və 2011-ci ildə gələn turistlərin sayına baxaq. Deməli, 1 iyun ayına baxıram. İyun ayında, iyun ayında sarı rəngdə olanlar 2011-dir, göy rəngdə olanlar isə 2010-cu ilin turistlərinin sayıdır. Sarı rəngdə olan iyun ayında 300 nəfərdir, 300 nəfər. Və görrəkdə olanlar isə neçə nəfərdir? 500 nəfərdir. Deməli iyun ayında, 2 lərzində ümumi 800 nəfər e, turist gəlmişdir. İyul ayında, iyul yazıram bura. İyul ayında isə sarı rəngdə olanların sayı 700 nəfərdir. Göy rəngdə olanların sayı 600 nəfərdir. Deməli, iyul ayında da 600 və 700 nəfər 2010-cu və 11-ci ildə bura turist gəlib, ümumi iyul ayında 1300 nəfər turist gəlmishdir. Avqust ayında Avqust. Avqust ayında Qar rəqəmi 2011-ci ildə baraqraqdan görürük 800 nəfər turist gəlib. 2010-cu ildə, yəni göyrəqlə olanda 2010-ci ildi 900 nəfər, 900 nəfər turist gəlib. Ümumi isə 1700 nəfər turist olmuşdur. Sentyabr ayında 2011-ci ildə 600 nəfər iştirak edib. Sentyabr. Sentyabr ayında deməli 600 nəfər 600 nəfər 2010-cu ildə gördüyünüz kimi burada da 400 nəfər isə 2010-cu ildə iştirak edib. Turistlərdən 600 və 400 nəfər. Ümumi isə sentyabr ayında 1000 nəfər turist iştirak edib gəzintidə. İndi ümumi cəmləsək bizə 2 il ərzində bütün ayların cəmini soruşur, ayların içərisində neçə nəfər turist iştirak edib 800 topla 1300 topla 1700 topla 1000 1300 ilə 1700-ün cavabı 3000-dir. 3000-ün üstünə 1000 gələndə 4000, 4000-ün də üstünə 800 gələndə, deməli 2 il ərzində 4800 sayda bura turist gəlib. İkinci sualda deyilir ki, 2011-ci ilin hansı ayında muzeyə daha çox turist gəlmişdir. 2011-ci il sarı rəngdə istifadə olunan paraqrafın üstunudur. Sarı rəngdə olan sütunlardan ən hündürü avqust ayındadır. Avqust ayında 2011-ci ildə 800 nəfər turist gəlmişdir. Avqust ayında 800 nəfər turist gəlmişdir. Deməli ən çox 2011-ci ildə avqust ayında turist gəlib. Hesablama aparmadan suala cavab verdim. Vaxtız ən hündürü bizim cavabımız oldu. Paraqrafda verilmiş məlumatı cədvəl şəklində təqdim edim. Uşaqlar, cədvəl şəklində təqdim edin deyirsə, cədvəl çəkməklə təqdim edərik. Baxın bu bizim cədvəlimiz. Cədvələ görə, cədvələ baxın, bu şəkildə yazıram, bura yazıram 2010, bu hissədə yazıram 2011. Başlayaqın cədvəli. Bura yazılır illər, bura da yazılır aylar. Aylarımızsa bu şəkildədir iyun, iyul, avqust, sentyabr. Elə burdan yazım. İyun, iyul, avqust və sentyabr. Bu şəkildə. Deməli, 2010-cu ildə e, göyrəklə olandır. 2010-cu ildə 500 nəfər 500 nəfər iyun ayında gəlib, 300 nəfər də iyul ayın 2011-ci ildə gəlib. Daha sonra 600 nəfər iyul ayında 2010-cu ildə gəlib, 700 nəfər də 2011-ci ildə gəlib. 800 nəfər 2011-ci ildə gəlib. Bura yazıram 800. 900 nəfər də 2010-cu ildə gəlib, 900, 800 və sentyabr ayında da 600 nəfər 2011-ci ildə gəlib və 400 nəfər də 2000 2010-cu ildə gəlib. Bu da bizim cədvəlimiz. Cədvəldə aşağıda duranlar 2010-cu il, yuxarıda duranlar isə 2011-ci ildə gələn turistlərin sayıdır. Deyir, paraqrafda verilmiş məlumatı cədvəl şəklində təqdim edin və iki dənə məsələ qurun. Bunu da artıq özünüz quracaqsınız. İndi keçəyik ikinci suala. Fəzəst müftüləşləri arasında sevimli idman növünü müəyyən etmək üçün sorğu aparmışdır və nəticələrə uyğun cədvəl qurmuşdur. Cədvələ görə paraqraf qurun və 3 məsələ tərtib edin. 3 məsələni siz tərtib edəcəksiniz, amma cədvələ görə paraqrafı mən quracağam sizin üçün. Deməli, bu bizim cədvəlimizə görə çəkilən paraqrafımız. E İdmanın növü, uşaqlar, baxın bu hissəyə yazıram, bu hissəyə yazıram. İdman növü. Bu hissəyə yazıram. Sayı. E, ən çoxu 18-dir. Məndə 18-i necə ala bilərəm? 2-ci getməyin 2, 4, 6, 8, 10. 12, bunu biraz araldan yazaram. 12, 14, 16, 18. Sayım. Üç sütunlu paraqrafımızın niyə görə bizə voleybol, tennis və sambo güləş üç dənə idman növü verilib? Voleybol uşaqlar voleybolu ağ istəyənlə qeyd eləyəcəm. Bu voleyboldur. Sambonu Gördüyünüz bu xəttlə qeyd eləyəcəm. Ötənis bu xəttlə qeyd eləsəm yaxşı olar. Bu tenisdir. Və sambonu da daha çox qaralanmış rənglə biraz yuxarıdan eləyim. Çünki içəyə girəcəklər. Daha çox qaralanmış olanda bu dolusun sambo. İndi sütunumuzu quraq. Voleybola 16 nəfər iştirak edib birinci. Qızlar və oğlanlar. Mən yazıram, idman növü bu silindi. Yaxşı olsun. Qızlar və oğlanlar. Qızlardan voleybolda deməli 6 nəfər iştirak edib birinci. 6 nəfər burdan voleybolda. Daha sonra 12 nəfər tennisdə iştirak edib. Bu bizim tennisimiz olsun. Tennisimiz olsun 12 nəfər və 4 nəfər də, 4 nəfər də belə nə də iştirak edib samboda. Bu qızlar. İndi voleybol ağdır, tennis xəttdir, sambo isə ümumilikdə qaradır. Oğlanlardan, oğlanlardan 9 nəfəri 9-8-lə 10-un arasında yerləşir. 9 nəfəri voleyboldan, 12 nəfəri, 12 nəfər isə burdadır xəttimiz. 12 nəfəri tenistən, 18 nəfəri isə sambo gülləşdən. 18 nəfər də gəlir düşür bu hissəyə. 18 nəfəri də, də sambo gülləşdə iştirak edib. Deməli, tennisimiz bu xəttlərini, sambo gülləşimiz isə Kara yani ayd eleme için bunu eləyirəm. kara renkten yazılan sütundu. Bu da oldu bizim diyagramımız. Bu kadar.